Onun bunun qapısına gedir, gedir, gedir. Haçan ki birindən vəfasızlıq gördü. Ay Allah, başlayır Allah deməyə. Al, Allah denən elə əvvəldən, mən li qeyruk əleyhissalam əvvəldən deyir. Bu vəfasızlığı təcrübə eləməmiş başa düş. Heç kəs sənə istədiyin diqqəti verə bilməyəcək. Allahdan başqa. Mən li qeyruk de, azad ol. Səndən başqa heç kəsim yoxdur. O mənada yox ki, da cəmaatı saymayasan. Vəfasızsız. Nəuzubillah, bağışlayın, üzr istəyirəm, rədd olun, çıxın gedin mən. Yox, Allahla ol, sonra vəfasıza da qucaq açacaqsan, vəfalıya da, hamıya qarşı diqqətli olacaqsan. Get yolunu tap, təkəbbürü əz, təkəbbürün yolunu əzməyin də, yolu təkəbbürü əzməyin də yolu ancaq və ancaq bəndəlikdir. Bəndəlik çıxarda bilir. Ona görə bu qədər dində əmrlər var.